Prezident İlham Əliyevin baş nazirin müavinləri Hacıbala Abutalıbov və Əli Həsənovun vəzifədən azad edilməsi haqqında sərəncamı dövlət başçısının elan etdiyi kadr islahatlarının davamıdır. Qeyd edək ki, oktyabrın 15-də Prezident İlham Əliyev iqtisadi müşavirədə islahatlar paketinin davam edəcəyini və yeni kadrların işə cəlb olunacağını bildirib. İqtisadçı ekspert Vüqar Bayramov isə kadr dəyişikliklərinin həyata keçirilməsinin önəmli olduğunu və bu islahatların davam edəcəyini bildirdi. Əli Həsənov vəzifəyə təyin edərkən ona bir çox vəzifələr tapşırdım. Onun qarşısına qoyduğum islahatlar aparılmalıdır. O cümlədən kadr islahatları aparılmalıdır. Müasir dünya görüşlü, müasir iqtisadiyyatı bilən, bilikli, gənc kadrlar işə cəlb edilməlidir. Biz 21-ci əsrdə yaşayırıq. Köhnə təfəkkürlə, köhnə biliklərlə biz necə gələcəyə gedə bilərik? Nə qədər biz təbii resurslara arxalanaraq, necə deyərlər, belə inersiya yolu ilə gedir. Düzdür, islahatlar aparılır, bax, bu dediyim rəqəmlər bunun əyani sübutudur. Hər bir ölkə bu nəticələrlə öyünə bilər. Ancaq biz bilirik ki, rezervlərimiz çoxdur və onu da bilirik ki, əgər hər hansı bir quruma, dövlət ya özəl, təmiz, bilikli və vətənə bağlı kadr gətirilirsə, orada biz dərhal dəyişiklikləri görürük. Çox güclü siyasi iradə ortaya qoyulub. Biz Azərbaycanı müasir, sürətlə inkişaf edən, şəffaflığı, necə deyərlər, öz siyasətində bayraq edən ölkə kimi görmək istəyirik və buna nail olacağıq və heç kim bizə mane ola bilməz. İqtisadçı ekspert Vüqar Bayramov isə kadr dəyişikliklərinin həyata keçirilməsinin önəmli olduğunu və bu islahatların davam edəcəyini bildirdi. Baş nazirin iki müavininin işdən azad edilməsi kadr islahatlarında ciddi bir mərhələ kimi qiymətləndirilir. Nəzərə alsaq ki, Nazirlər Kabinetinin çevikliyi və bütövlükdə hökumətdə kadr islahatlarının aparılması prioritet məsələlərdən biri idi və təbii ki, ölkə prezidenti də həm bir tərəfdən kadr islahatlarının davam etdiriləcəyi və eyni zamanda strukturun yeniləşməsi və çevikləşməsi ilə bağlı islahatların genişləndirəcəyini bildirmişdi və təbii ki, son addımından xəbər verir ki, artıq Azərbaycanda və müşavirədə qeyd olunduğu kimi kadr islahatlarının genişlənməsi və xüsusən də gənc kadrlar önəm verilməsi və onların gücündən, onların biliyindən daha çox edilməsi istiqamətində fəaliyyətlər müşahidə edilməkdədir. Çünki nəsə itibarilə islahatların səmrəliliyi və eyni zamanda cəmiyyətə təsiri, real sektora və iqtisadiyyata təsiri kadr dəyişikliklərindən və kadr islahatlarından birbaşa asılıdır. Nazirlər Kabinetinin funksiyasının genişlənməsi fonunda və xüsusən də onların Nazirlər Kabinetinin islahatları təhsil imkanlarının artırılması fonunda kadr islahatlarına ehtiyac var idi. Nazirlər Kabineti işdə təbii ki, yaşlı kadrların, yaşı çox olan kadrların məhz fəaliyyət göstərdiyi yer deyildi, olmamalıdır və nəticə itibarilə son addımlar da ondan xəbər verir ki, praktik olaraq islahatlar Nazirlər Kabineti daxil olmaqla hökumətin gəncləşməsi və yeni kadrların hökumətdə yer alması və təbii ki, hökumətdə olan yeni və gənc kadrların sayının artırılmasına hesablanıb və müşavirədə ölkə prezidenti də qeyd etdi ki, islahat aparan kadrlar dəstəklənəcək və islahatlara qarşı kimsə ola bilməz. Və hökumətin özündə və ya kənarda islahatlara qarşı olan hər hansı bir fəaliyyət və ya hər hansı bir mübarizə qəbul edilən deyil. Bu isə ona xəbər verir ki, əslində kadr islahatlarının genişləndirilməsi, strukturun çevikliyi və bütövlükdə islahatların dönməzliyi ilə bağlı bir siyasi iradə var. Məsələn, biz əvvəlki, xüsusən də 2019-cu ildə fərqli sosial paketlərin təqdim olunması və islahatların genişlənməsi və xüsusən də biznes mühitinin yaxşılaşdırılması ilə bağlı islahatları müşahidə etdik. Artıq islahatlar yeni dönəmə daxil olur və bu dönəmdə islahatlar artıq kadrların yeniləşməsi, daha innovativ və gənc kadrların məhz idarə etməyə cəlb edilməsi formasında özünü göstərəcək. 2018-ci ildə bu istiqamətdə addımlar atıldı və hökumətə yeni kadrların gəlməsi müşahidə olundu və proses və son müşavirədə qeyd olunan bəyanat və məhz müşavirədən qısa müddət sonra həyata keçirilən kadr dəyişikliklər ondan xəbər verir ki, biz hökumətin növbəti mərhələdə daha da gəncləşməsini müşahidə edəcəyik. Nazirlər Kabinetinin islahatları və proseslərə təsir imkanları
xüsusən daha səmərəli, daha innovativ təhsil imkanları genişlənəcək. Bu da təbii ki, islahatların səmərəliliyi baxımından və vətəndaşların, cəmiyyətin bu islahatlardan daha çox faydalanması baxımından çox vacibdir. İqtisadi islahatlar sosial paketin və yeni sosial paketlərin təqdim edilməsi və sosial təminatın gücləndirilməsi baxımından aktualdır və təbii ki, iqtisadi islahatlar fiskal əhəmiyyət daşıyır, mali imkanlarımızı genişləndirir. Hökumətin çevik olması, proseslərə daha çevik reaksiya verməsi, çağırışları nəzərə alması, səmərəli islahatlar həyata keçirməsi nəticə itibarilə sosial təminatın gücləndirilməsi baxımından da vacibdir. Çünki bu artıq həm büdcə daxil olmalarının artırması üçün bir baza formalaşıb, qeyri-neft sektorunun inkişafı üçün yeni imkanlar yaradır. O baxımdan məhz bugünkü sərəncamlar ondan xəbər verir ki, kadr islahatlarında yeni bir mərhələnin başlandığını müşahidə edirik və təbii ki, bu islahat paketi müşahidə qeyd olunduğu kimi sadəcə hökumətdən və o cümlədən Nazirlər Kabinetindən kimlərin işdən ayrılması deyil, yəni işdən azad olunması deyil, həm də daha çox gənclərin, innovativ insanların idarə etməyə cəlb edilməsi formasında olacaq və biz bu kontekstdən də yaxın zamanlarda hökumətin daha da gəncləşməsi və xüsusən də Nazirlər Kabinetinə daha innovativ və gənc kadrların cəlb olunmasını müşahidə edə biləcəyik.